övladların tərbiyəçisi əsasən anadır. Anadır. Ana nə qədər məsəl üçün İslami tərbiyə almışsa, ana nə qədər məsəl üçün İslami tədris almışsa, övladını bir o qədər o səviyyədə öyrədə biləcək inşallah. Dili açıldıqda ana ona kiçik surələri əzbərlədir. Məsəl üçün ən birinci nədən başlayır? Əuzu billahi. Bütöv demir. Hə. Dəfələrlə təkrarlayır. Əuzu billahi başlayır. Əuzu billahi minəş şeytanir racim. Minəş şeytanir racim. Ondan sonra iki yerə ayırır. Xırdalayır. Tək-tək kəlmələrlə deyir. Dəfələrlə, yüzlərcə dəfə ta dili öyrəşinəcək qədər. Çünki uşaq danışmağa həvəskardır. Hətta anasının dediklərini nə danışsa belə təkrarlayır. Ona görə durmadan, yorulmadan, usanmadan, bezmədən yəni ki, surələri öyrətmək lazımdır. Bir surənin məsəl üçün bir ayəsini öyrətmək. Qul huvallahu əhəd. Bunu dəfələrlə qul huvallahu de, balam de, qul huvallahu. Qul huvallahu. Bundan ötürü xüsusi olaraq oturmaq, parta, yazı taxtası heç bir şey lazım deyil. Ətəyindən tutub uşaq ananın ardınca fırlanır. Hara gedir? Onlandır, evdə. Ana da durmadan bunları təkərləyir. Durmadan təkərləyir. Ta ki bir surəni əzbərləyir. Hə, bir surəni əzbərləyəndə ona xəbər verirsən ki, hə, bir surə bitdi. Və ona demədən bir hədiyə verirsən. Hə, balam, bunu nəyə görə verdin bilirsənmi? Hə, sən Allahın kitabından bir surə əzbərlədin. Maşallah. Bax, al, bu sənin hədiyən. Hədiyə, yəni ki, orada onun qiymətli olması vacib deyil. Və çalışmaq lazımdır ki, o qədər qiymət. Onun uşağın xoşu gələn, amma ucuz. Çox ucuz hədiyələr. Orada o hədiyənin böyüklüyü və yaxud da dəyəri, qiyməti əsas deyil. Əsas odur ki, görür ki, ana onu dəyərləndirir. Hətta məsəl üçün deyək ki, bəzi metodlardan, əzbərləmə metodlarından istifadə edir. Məsəl üçün, deyir ki, deyə biləndən sonra, məsəl üçün, qul huvallahu əhəd, dedi mi? Hə, indi, balam, bunu bir 30 dəfə de, görün bacarırsan mı? Hə, deyim, mən sayıram. Hə, bu da sayır, 20 dəfə, 30 dəfə dedi, əlhəmdülillah, da, ard-arda ha. Bunu deyəndən sonra arda da dedikcə uşağın beyninə həkk olundu. Bu ömürlük bunundur da bu. Bu heç vaxt onun beynindən silinməz. Ağappaq kağızda təsəvvür edin ki, ora ən qatı bir mürəkkəblə onu yazdı. Pozulmayacaq bir mürəkkəblə. Gözəl şəkildə. Sonra o bir ayəti öyrətir və onu da dəfələrlə təkrarlatdırır. Dili uyuşandan sonra deyir, indi bir sən bir 50 dəfə bunu təkrarla, balam. Hə. 50 dəfə təkrarla, mən sayıram. 1, 1, 2, ev yoxdur, saysın. O deyir, bu da təkrarlayır. Həm saymağa öyrənir. Təsəvvür edin, 1, 2, 3, 4, 5, o deyir, bu anası məsəl üçün sayır. Belə. Ana kamil bir tərbiyəçi olmalıdır. Artıq onun bir nömrəli vəzifəsi olmalıdır, övladın tərbiyəsi. Məsəl üçün, bu belə baxanda bir iş deyil. Uşaq, yəni ki, tam şəkildə anaya bağlı, ananın ardınca gəzməlidir, ana ilə birlikdə olmalıdır. Məsəl üçün, yemək yedizdirir, bismillah deyil. Məsəl üçün, qaşığı ağzına aparmamışdan, yeməyi məsəl üçün ağzına qoymamışdan, balam bismillah deyil, hə, bismillah, qoydu ağzına, sonra bismillah deyil, yəni bismillah, ta öyrəşincə. Ta ki, bu o qədər təkrar olunur ki, hər dəfə bezmədən, usanmadan, ta ki, uşaq artıq vərdiş alır. Hər dəfə ağzına bir şey aparanda, özü artıq bismillah deyir. Ta o qədər vaxta qədər. Bunun vaxtı yoxdur. Bunun həddi yoxdur ki, hə, bu qədər dedim, 100 dəfə dedim, 1000 dəfə dedim. Yox.
Ananın ən ümdə vəzifələrindəndir ki, övladın övladı İslami tərbiyə alsın. Budur. Onun vəzifəsidir. Yemək yedizdirdikdə bismillah deyir. Götürərkən yeməyi sağ əlini vərdiş elətdirir ki, sağ əlini uzatsın, sağ əlindən götürsün. Su içdikdə, təmizlədikdə, ona məsələn paltar geyindirdikdə sağ tərəfdən geyinməsini. Baba, birinci bu qol, bu sağ tərəfi giyək. Ha, bismillah deyir, bismillah dedi, geyindirdi və s. Onu yatızdırarkən hər daim, məsəl üçün deyək ki, başının üzərində yatmaq duasıdır. Bismikallahumma əmutu və əhyə. Bismikallahumma əmutu və əhyə. Hər dəfə yatıranda uşaq qulağının bu sözü eşitsə, artıq ona bir neçə dəfədən sonra görəcəksən ki, öz əzbərliyir. Və onu yuxlatmaq üçün gözəl şəkildə, eyb yoxdur, çox da uca olmayan bir səslə Qurandan bildiyi ayələri oxuyacaq. Qurandan bildiyi ayələri oxuyacaq. Həm özü üçün təkrar olar, həm məsəl üçün gözəl Allahın ayələrini təkrar edir, oxuyur, həm də uşağın qulağı Allahın ayələrini işidir. Əlhamdülillah. Və bir də görəcək ki, özü də həmişə eyni şeyləri oxumaq lazımdır ki, qoy əzbərlətmək məqsədi ilə. İxlası oxuyur. Durmadan ixlası oxuyur. Uşaq artıq bir dəfə görürsən ki, özü başladı oxumağa. Sən ananın zümzüməsi ilə özü başlayır, o ilə bərabər təkərləyir. Əlhamdülillah. Hər bir duanı məsəl üçün əzbərlədikcə, məsəl üçün deyək ki, evdən çıxarkən, uca 3 yaşıdır, 2-3 yaş arasıdır, evdən çıxarkən, ayaq yoluna girərkən, yenə dedim, yemək yiyib qurtardıqdan sonra duaları, duanı oxu, yuxudan durarkən oyandı, oğlum, durdun yuxudan. Elhamdülillahilləzi əhyənə bə'dəmə əmətənə və iləyhin nuşur. Gözəl şəkildə sakit. Bismillah, təvəkkəltü aləllah. Əsələn, evdən çıxır. Ayaq yoluna girir. Allahümə inni əudu bikə minəl xubəsi vəl xabəis. Oxudu, ondan sonra ayaq yoluna apardı. Və s. Bunların hamısını, sözsüz ki, anam bunları bilərsə, nə gözəldir. Bilməzsə də, işin ən çətini orada başlayır. Əvvəlcə ananı öyrətmək lazımdır.